Kafiyanı yerden bölüyor. Allah'a dostum bir tane nöbe gözleseyi başka etsin yok diyor. Ne de göz sesi de. Bir tane oradan bir tane buradan. Bir tane oradan bir tane oradan. Kafiyanı yerden bölüyorsun kardeşler diye. Selgan Bey tamam oldu orada. Altı nefere dağda ne söhbet gider, külün geldi dağda ne söhbet gider. Altı nefere bağda ne söhbet gider, külün geldi dağda ne söhbet gider. Külün geldi dağda ne söhbet gider. Kubin kaçamram diyeceğim meyhana, cesaretle atılmışam meydana. Kardeşim sen eruz verin meyhana. Kardeşim sen eruz verin çamrana. Yoksa bilmirem oynağda ne söhbet gider. Bilmirem oynağda ne söhbet gider. Altı nefere bağda ne söhbet gider. Altı nefere bağda ne söhbet gider. Sen yine de öz boğazımı yaşladın. Burada durup rəqiblər mi daşladın. Menden kabağda şündürüp başladın. Anlamadın sağda ne söhbet gider. Anlamadın sağda ne söhbet gider. Meyhani men diyerem adbat. Söz demeye mende de vardır sabah. İnşallah 11 il almaz Reşat. Göre istin tağda ne söhbet gider. Göre istin tağda ne söhbet gider. Böyüksü göz diye yer tərəfli. Söz ki gəlib söz diye yer tərəfli. Düz danışaq düz diye yer tərəfli. Hile fırıldağda ne söhbet gider. Hile fırıldağda ne söhbet gider. Altı nefere bağda ne söhbet gider. Altı nefere bağda ne söhbet gider. Meyhanada almışam soraguzu. Bu sənətə salmışam maraguzu. Yoxlayıram indi qanacaguzu. Ədəbdə əxlaqda ne söhbet gider. Ədəbdə əxlaqda ne söhbet gider. Xoşum mən dediklərimi duyunan. Bayra çıxar xoş xəbərimi yayınan. Sən öz bir Rəşadın yerinə qoyunan. Mənəvi dustaqda ne söhbet. Mənəvi dustaqda nə söhbət gedər. Zahurda var hünər məylə yarışsın. Zahurda var hünər məylə yarışsın. Bunu elə qoy ki nan ki boş danışsın. Birinci başladım səhnə qızışsın. Yoxsa yığıncaqda nə söhbət gedər. Yoxsa yığıncaqda nə söhbət gedər. Hər altı nəfərə bağda nə söhbət gedər. Görüm döndürək biz dağa. Balet eləyir nə oxanı həm başdağa. Biraz qırışsam görəcəksiniz ağa. Tırmağa tırmağda nə söhbət gedər. Tırmağa tırmağda nə söhbət gedər. Arzularımı dostlara mən diləyirəm. Laçan görmüsən mən mümkünləyirəm. Mən aydını yuxarı da qeyd eləyirəm. Harda Rəşad haqda nə söhbət gedər. Harda Rəşad haqda nə söhbət gedər. Beş nəfərə baxda nə söhbət gedər. Bu günləri diyanmışıq yan yana. Qardaşlar bizi salıbdı ekrana. Yaxşısı budur üç-üçə meyxana. Yoxsa ki bardaqda nə söhbət gedər. Yoxsa ki bardaqda nə söhbət gedər. Diyan ürəklə girin bu meydana. Diyəndə yol verməmişəm nöqsana. Özüm ayaq üstündə deyim meyxanalı. Oturum oturacaqda nə söhbət gedər. Oturum oturacaqda nə söhbət gedər. Altı nəfərə bağda nə söhbət gedər. Altı nəfərə bağda nə söhbət gedər. Çətin bu şair sənə meydan verə. Söz demək üçün mənə imkan verə. Oğul odur ki torpaq üçün can verə. Bükülsə bayraqda nə söhbət gedər. Bükülsə bayraqda nə söhbət gedər. Sən xəbər eləyim mənəmin görüşdən. Sən xəbər eləyim mənəmin görüşdən. Uzaqam həm köhmətdən həm də söhüşdən. Seyid qatsaq əgər biz o döyüşdən. Səncə Qarabağda nə söhbət gedər. Səncə Qarabağda nə söhbət gedər. Mən hara meyxanada bunlar hara. Ürəklərinə özüm vuracağım yara. Bilə-bilə mən bir ön giyindim qara. Liboy toyda ağda nə söhbət gedər. Liboy toyda ağda nə söhbət gedər. Altı nəfər bağda nə söhbət gedər. Soruşdun zarı burda neynədi. Bilmədiz ortaqda nə söhbət gedər. Bilmədiz ortaqda nə söhbət gedər. Altı nəfər bağlana bilmərəm mən. Belə bu yerdə saxlana bilmərəm mən. Loxanıda bağlana bilmərəm mən. Kəndimdə çıldaqda nə söhbət gedər. Kəndimdə çıldaqda nə söhbət gedər. Söz sənətin bağı deyilir Şakirə. Söz sənətin bağı deyilir Şakirə. Ala Seyyidin ortağı deyilir Şakirə. Meyxananın dağı deyilir Şakirə. Çıxçıdan altaqda nə söhbət gedər. Çıxçıdan altaqda nə söhbət gedər. Belə Fuadla qərdəş olubdu Şamran. Belə Fuadla qərdəş olubdu Şamran. Biz deyirik bugün bizdədir meydan. Sən özün ortağıma vermədin imkan. Bizim oturacaqda nə söhbət gedər. Bizim oturacaqda nə söhbət gedər. Biz olmasaq neylədin neylədin. Sən də həyatdan gəlib gileylədin. Başlamışıq təşkar eylədin ha səndəki danlaqda nə söhbət gedər. Səndəki danlaqda nə söhbət gedər. Ona diqqət eyləyək. Rəsul üçün asobu niyyət eyləyək. Düşkünən aşağıya söhbət eyləyək. Ay kişi çardaqda nə söhbət gedər. Ay kişi çardaqda nə söhbət gedər. Altı nəfər bağda nə söhbət gedər. Altı nəfər bağda. Bunlar gərəkdür yanıb alışmasın. Mən demirəm ki işmət qarışmasın. Dostuma sir vermişəm danışmasın. Saxlasa udlaqda nə söhbət gedər. Saxlasa udlaqda nə söhbət gedər. Altı nəfər bağda işib doğanağa. Mən nə deyim səndə olan qanacağa. Mənimlə dalaşma dur gel Qarabağa. Gör ana torpaqda nə söhbət gedər. Gör ana torpaqda nə söhbət gedər. Vacidə yaratmışıq meyxana ilə dairə. Bilə-bilə təkrar eylədim şairə. Bilə-bilə təkrar eylədim Şakirə. İlişsə qırmaqda nə söhbət gedər. İlişsə qırmaqda nə söhbət gedər. Mən sözü aptaboy dedim səninə. Görüb üç dənə toy dedim səninə. Seyid özüm zoloy dedim səninə. Səyətağı yumşaqda nə söhbət gedər. Səyətağı yumşaqda nə söhbət gedər. Mən vətənim üçün verərəm qanımı. Üçün sevirəm vətənimi, ünvanımı. Bu torpaq üçün verərəm canımı. Bir dənədir bayraqda nə söhbət gedər. Bir dənədir bayraqda nə söhbət gedər. Hörmətini
gedər Hələ çədə dey dağda nə söhbət gedər Sizə burada burun quşluyum Çay da gəlib boğazımızı yaşlayım Siz bizi yox bəyimizi almışlayım Üzgü də barmağda nə söhbət gedər Üzgü də barmağda nə söhbət gedər Meyxana meydanda maran göründü Mən demirəm məndən uzaq göründü Həzreti Yusifdə uşaq göründü Danışsa qundağda nə söhbət gedər Danışsa qundağda nə söhbət gedər Altı nəfər bağda nə söhbət gedər Altı nəfər bağda nə söhbət gedər Sən nə küsürsən, nə də incimirsən Sən nə küsürsən, nə də incimirsən Mən arıqlayıb əzəb söyləyimirsən Arıqlayıb əzəb söyləyimirsən Seyid nədir sözümü həzm eləmirsən Mədə bağırsaq da nə söhbət gedər Mədə bağırsaq da nə söhbət gedər Ətəbin gəlib qollarını sırmala Yeri gələndə rəqiblərini parçala Biləcəlili, da bura qızıl xırdala Biləcəlili, da bura qızıl xırdala Bizim onu vermək da nə söhbət gedər Bizim onu vermək da nə söhbət gedər Mənbülərdən etmədi qorxu kamran Asar sənin üstü və mövzu kamran Bu şakinin dili dolaşdı bu kamran Gedir dağda dağda nə söhbət gedər Gedir dağda dağda nə söhbət gedər Altı nəfər bağda nə söhbət gedər Altı nəfər bağda nə söhbət gedər Siz ikiniz qardaşa oxşuyursunuz Sirli verən sirdaşa oxşuyursunuz Sirin xosu ilə xaşa oxşuyursunuz Sirke sarımsağda nə söhbət gedər? Sirke sarımsağda nə söhbət gedər? Ağablara gərək hörmət eyləsün Ağablara gərək hörmət eyləsün Xiridalda sözümə diqqət eyləsün Kişi gərək kişi ilə söhbət eyləsün Qoşulsa qorxaqda nə söhbət gedər? Qoşulsa qorxaqda nə söhbət gedər? Sakinə oxşayırsan Sən sözümdən zaminə oxşayırsan Səndəki asatrinə oxşayırsan Sənə pişirim yağda nə söhbət gedər? Sənə pişirim yağda nə söhbət gedər? Çıxım şəhərə desəm meyxana Burada düşüm kədərə desəm meyxana İki nəfər, üç nəfərə desəm meyxana Tarixi qaynaqda nə söhbət gedər? Tarixi qaynaqda nə söhbət gedər? Onlar da meydanda qədrimi bildi Sevilən adamlar həmişə sevildi Mən indi gördüm ki, Fuad çəkildi Diyan son qırağda nə söhbət gedər? Diyan son qırağda nə söhbət gedər? Altı nəfər bağda nə söhbət gedər? Altı nəfər bağda nə söhbət gedər? Sağ olun, qədər işlə, barın Oğlum, mən indi gördüm, Fuad oyandadır Ay, mən onlarla demirdim onsuzda